Hətta sən də Səman Abdullah bu günlə qəsdən. Bu da başında gördüyünüz kimi telexəz saytını tapdım. Bu da bu sayt nədir, nə deyir, nə şey, hamısı haqqında məlumat eləyəcəm. Videoya da kanalıma abunə olmaq, videonu bəyənmək və ən əsası da yorum yazmağı yaddan çıxartmayın. Əgər bundan hamısı keçə video. Gördüyünüz kimi saytımızın ana planı şəhətdə daha qarşı bir səhifə açır dostlar. Burada səhifənin əsas səhifəsini görə bilərik, yəni qeydiyyatdan keçmə səhifəsini. Burada ilk öncə 99-94-ü seçirik dostlar. Gördüyünüz kimi daha sonra öz nömrəmizi yazırıq. Bir dəfə parol yazırıq. Eyni parolu daha bura yazdıqdan sonra burada koda invitation kodu dəyişdirsə, bura verification kodumuzu yazırıq. Yəni buraq qrafda göstərən kodu və daha sonra irəli keçməyə basırıq və qayıt başarılı. Gördüyünüz kimi rahat bir şəkildə burada hesab başlayıq dostlar. Mən bu hesabı burada geri saxlayıram dostlar. Gördüyünüz kimi daha sonra irəli getməyə basıram və gördüyünüz kimi öz hesabıma rahat bir şəkildə giriş edə bildim. Yəni bu mənim hesabımın qarşılaşmasına min tarixi. Mən burada depozit vəsait edə bilərəm dostlar. Necə depozit edirəm? Depozit etməyə bir dəfə tıklayıram və daha sonra belə bir adres çıxır. Bu adresi kopyalayıram. Dostlar, kopyaladıqdan sonra gəlin Binance hesabına tarixi yerimizi keçməkdən sonra enterə bir dəfə tıklayıram. Bunu geri getməyə basıram dostlar. Bir dəfə iki dəfə bastım bunu. Bir dəfə basıram və daha sonra dostlar gördüyünüz kimi hər şey yerində rahatdır. Mən burada neçə tarixə çıxacağam dostlar? Tutaq ki mən burada 47 tarixə çıxacağam. Hesabıma 47 yazıram dostlar rahat bir şəkildə. Daha sonra spot wallet-dən çəkmək üçün withdraw-a tıklayıram və withdraw-a tıkladıqdan sonra continue, confirm deyirəm. Bunu onaylayıb confirm deyirəm dostlar. Confirm deyəndən sonra continue deyirəm və artıq rahat bir şəkildə get code deyirəm dostlar gördüyünüz kimi. Hesabıma kodların gəlməyini gözləyirəm. Mənim hesabıma kodlar gəlsin davam edək dostlar. Bəli dostlar, mən artıq hesabımdan pul çıxarış etdim və gördüyünüz kimi 46 TL rahat bir şəkildə buradan çıxdı. Səhifəni bir dəfə yeniləyək dostlar, görək bizim hesabımıza pul oturubmu və ya oturubsa necə oturub dostlar. Buradan aşağı gedirəm, gördüyünüz kimi artıq mənim 47 TL çəkmişim, o ələnmalıdır. Gördüyünüz kimi onların tarixi yatırım saatinə gəlirəm, depozit miqdarı alınır bir dəfə tıklayıram dostlar. Alınır tıkladıqdan sonra ev bölməsində bir dəfə tıklayıram və görürəm ki, mənim 46 TL rahat bir şəkildə hesabıma oturub dostlar. Yəni bu şəkildə siz də yatırım edə bilərsiniz. Bəli dostlar, daxil oldum indi isə öz Binance depozit səhifəmə. Buradan adresimi kopyaladım. Kopyaladıqdan sonra daxil olan para çəkmə bölməsinə daxil olan bir yerdə. Para çəkməyə daxil olduqda gündəlik 1.5 TL çəkə bilərəm dostlar. Mən 115 yazdıqdan sonra nöqtəni qoyuram və adresimi buraya yapışdırıram və bir dəfə onaylamağa tıklayıram. Gördüyünüz kimi withdraw successful. İndi mənim hesabımın pul yatana kimi mən sizə burada referal bölməsinə əvəz edim. Daxil olum referal bölməsində gördüyünüz kimi bizə mining platforma saytını təqdim edir. Bu burada bizə belə bağlantı verir. Bu bağlantıyı kopyalayım dostlar. Bu nə qədər çox dostumuza göndərsək bir o qədər çox pul qazana bilərik. Necə dostlar? Tutaq ki, siz öz 10 nəfər dostunuzu dəvət edirsiniz. Onlar gətirib bura hərəsi 100 TL yatırmayacaq dostlar. Siz onların hərəsindən 10 TL qazanacaqsınız və toplamda 100 TL qazanmış olacaqsınız dostlar. Bu əslində bloqerlər üçün və sərə çox yaxşı. Çünki dostlar burada da friendin, dostunun dostu teması var. Məsələn dostlar takım bölməsinə daxil olduqda burada görə bilərsiniz level 1, level 2 və level 3 sistemlər var. Məsələn level 1 sistem sizin öz dostunuzdur. Level 2 sistem dostunuzun dostudur. Level 3 sistem isə onun da dostudur. Dostlar. Yəni bu şəkildə dostunuzun dostunun dostundan belə pul qazana biləcəyiniz sistem düzəldiblər. Bu daha çox yatırımcı çəkmək üçün yaxşı dostlar. Amma biraz saytın ömrünü qısaldır. Çünki saytın bazasından çıxan pul çox olur dostlar və bir an sonra dengeyi tutmaq lazım olur. Siz bağlayıb gedirlər dostlar. Yəni bildiyimiz kimi amma ponzi sistemlərdir bunlar. Burada gördüyünüz kimi birləşmiş kar haqqında və üyelik haqqında məlumatlar var dostlar. Bu Tron saytında belə bir şəkildə məlumat verib. Binance, CoinDex, CoinMint, Bitman, OKX, Huobi, Echo, WaterX və s. dostlar. Bunların qlobal partnerləri deyil. Saxta bir şeylər yəni yanına yazıb yapışdırıb ora. Məsələn elə bir şey heç saxta olmaz. Heç bir vaxt belə Binance belə hörmətsiz saytə gəlib admin yəni ortaq ola bilməz. Buradan gəlirəm dostlar səhifəni bir dəfə yeniləməyə. Görürəm mənim axırıncı dəfə depozitim gəlib oturubmu dostlar 1.15 TL. Şəxsi fikrimcə oturmalı dostlar. Çünki oradan anında göndərilə binasını onaylamağına qalıb. Gördüyünüz kimi 1.15 TL rahat bir şəkildə gəlib hesabıma çatıb dostlar. Siz də istəsəniz gündəlik cib rahat şəkildə buradan pul qazana biləcəksiniz. Bu gün bu qədər. Kanalıma abunə olmağı, bəyənməyi, yorum yazmağı yaddan çıxartmayın. Gələcək videoda görüşəndə sağ olun, sağ olun, sağ olun.